Mən əminəm ki, Azərbaycanın mövqeyi haqq mövqeyi olmasaydı, çoxdandan beynəlxalq qurumlar, dünya ölkələri Azərbaycanın üstünə düşmüşlər, müəyyən qərəzli mövqe də nümayiş etdirə bilər. Hamı bilir ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa etmək istəyir. Yəni, tutaq ki, baxmayaraq ki, Ermənistan lobbisi, Ermənistan siyasətçiləri nə qədər vurğulasalar da ki, tutaq ki, xalqların öz müqəddəratını həll etmək məsələsi var. Amma əsas beynəlxalq normalar bütün dünya yönəlib məhz ərazi bütövlüyü çərçivəsində suverenlik məsələsini. Məsələn, tutaq ki, adicə Avropa ölkələrini götürək, İspaniyada katalonların mübarizəsini xatırlayırsınız və dərhal da o qarşısı alındı. Yəni, dünya ictimaiyyəti də belə bir presidentin yaranmasını istəmir. Onlar istəyirlər ki, ərazi bütövlüyü hər bir dövlətin qəbul olunmuş, təsbit almış, deyir, de facto ərazi bütövlüyü təmin olunsun. Çox doğru buyurursunuz. Bütün dünya bilir ki, bu Azərbaycan haqq kişidir. Biz ədalət uğrunda vuruşuruq. Yəni, dəfələrlə Cənab Prezident bunu söyləyib ki, bizim digər ölkələrin heç bir ərazisində gözümüz yoxdur. Biz bugün beynəlxalq hüquq normalarına riayət edərək Azərbaycanın beynəlxalq hüququ tanınmış sənədlər çərçivəsində öz torpaqlarımızda ora soxulmuş ordunu, silahlı qoşunları ölkəmizdən, sənədlərimizdən çıxardırıq. Və bunu təmizləmiş aparırıq. Yəni burada tamamilə Azərbaycan həm beynəlxalq hüquqa, həm də ki, ən əsas burada müharibə qanunları var. Biz onlar tamamen riayət edirik. Hər bir maddəsinə uyğun olaraq hərbi münasibətlərdə bütün qayda və qanunlar riayət edirik. Əks tərəf burada da yenə də öz amplasındadır. Həm humanitar qanunları pozur, dinc insanlara raket atır, insanları öldürür və yaxud da ki, hərbidə digər məsələlərdə İndi yenə də Azərbaycan formasını geyinməyə orada ümumiyyətlə bütün çox gülməli bir məsələlərlə biz hətta müharibənin etik tərəfləri var. Onu da pozurlar. O ki, qaldı beynəlxalq arenada əlbəttə ki, biz illərlə bunun üçün də çalışmışıq. Siyasi arenada mütləq surətdə Azərbaycanın haqq kişi, hamı dünya bilir ki, Azərbaycan öz haqq kişi yolundadır. Bütün dünyaya bu aydındır. BMT-nin 4 qətnaməsi məsələsi hər bir dövlətlər üçün, hər bir ölkələr üçün konkret qanundur. Siz bayaq çox doğru qeyd elədiniz. Avropanın ortasında İspaniyada Kataloniya məsələsi qalxanda bütün Avropa ayağa qalxmışdı. BMT, beynəlxalq qanunlar, konvensiyalar hamı ondan danışdı ki, İspaniyanın bütövlüyü bu təbii bir məsələdir və qısa vaxt ərzində bunlar susturuldu və ümumiyyətlə məsələ üstündən xətt çəkildi. Bu məsələ qaldı qıraqda. Böyük Britaniya bağlı olsun. Yəni, ümumiyyətlə, belə məsələlərdə Avropa və yaxud BMT çox çevik, operativ qərarlar verir. Çox təəssüf ki, Azərbaycanın gəldikdə biz bunu 27 ildən çoxdur ki, bu qanunların icra olunmasını gözləmişik. Amma artıq gördük ki, biz deyəsən, bir əzlərlə bu qədər də gözləməliyik və Cənab Prezident qeyd etdiyi kimi biz artıq beynəlxalq ədaləti və hüququ özümüz bərpa edirik. Artıq o 4 qətnamə ki, deyirsiniz. Onlardan ikisi artıq aktuallıq nedir? Bəli, artıq bəli. Biri 874 sayılı qətnamə Qubadlının çıxar olmasını, azad olmasını tələb edirdi. 884 isə Zəngilanla bağlı idi. Və digər indi iki qətnamə qalıb, eləsəydilər 30 ildə bunu edərdilər, amma təəssüf ki, etmədilər.